hörmətli tamaşaçılar, xoş gördük. İki sahil internet televiziyasının efirində siyasi baxış verilişidir. İki gündür Azərbaycan xalqı yenidən matəm içindədir. Hələ dünyaya gözünü yenicə açmış, özünün gənclik çağını, həyatı dərk etməmiş, gənclik çağını yaşamamış 2 yaşlı Zəhra erməni vandalizminin qurbanı oldu. Və bir daha bizə xatırladıldı ki, həqiqətən də bugün Azərbaycan xalqı ağır, Ateşkəs rejiminin elan olmasına baxmayaraq müharibə şəraitində yaşayan və daima mübarizəyə hazır olmalı olan bir xalqdır. Bugün məhz bu mövzuda danışacağım. Studiyamızın qonağı var. Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü, Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiyaya Qarşı Mübarizə Komitəsinin sədr müavini Aydın Mirzəzadə bizimlədir. Aydın müəllim, xoş gəlmişsiniz. Salam, xoş gördük. Aydın müəllim, ilk sualım belə olacaq. Ümumiyyətlə, illərdir ki, danışıqlar gedir. Sülh danışıqları, görüşmələr, prezidentlərin görüşü, xarici işlər nazirlərinin görüşləri və qətnamələr 20 ildən artıq keçən bir proses və yəqin ki, vaxtı ilə Çingiz Mustafayevin çəkdiyi o ölən, dondurulan körpə şəkilləri sizin gözləriniz qarşında canlanır. Və 2 gün əvvəl biz həmin körpənin yenə də eyni şəkillərini gördük. Yəni, aradan keçən bu vaxt heç mi təsir eləmədi ki, biz həmən şeyi yenə də yaşayırıq? İş burasındadır ki, Zəhra Quliyeva faciəsi Ermənistan tərəfindən məqsədli ölmüş şəkildə edilmişdi. İyul ayının 11-də xaricdə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Dağlıq Qarabağ probleminin həlli ilə bağlı görüşü olmalı idi. Həmin görüş ərəfəsində Ermənistan bir siyasi provokasiya törətməyə və Azərbaycanı da bunda günahlandırmağa çalışdı. O bizim ən zəif yerimizdən vurdu. Yəni, dinc əhalimizin yaşadığı məskən atəşə tutuldu, körpə uşaq öldürüldü. Bunun cavabı isə Azərbaycan tərəfdən ya eyni hərəkət etmək lazım idi, Azərbaycan isə buna getməyəcəkdi və yaxud da ki, Azərbaycan döyüş əməliyyatlarına başlayacaqdı və Ermənistan Azərbaycanı danışıqları pozmaqda ittiham edəcəkdi. Çox çirkin, bic bir plandır və nəticəsini isə biz görürük. Və Alxanlı kəndində baş verən hadisələr göstərdi ki, müharibə hələ bitməyib. Xocalı faciəsinin əks sədası hələ də gedir. 92-ci ildə Xocalı şəhərinin yer üzündən silinməsi ilk növbədə Azərbaycan cəmiyyətində bir qorxu, bir təlaş yaratmaqdan idi. Bu günlər isə Füzuli rayonunun Alxanlı kəndində baş verən faciə ilə Ermənistan Azərbaycanı provokasiya çəkmək, danışıqlardan qaçmaq və Dağlıq Qarabağ probleminin həllini qeyri-müəyyən müddətə uzatmaqdan ibarətdir. Və hesab edirəm ki, Ermənistan növbəti dəfə özünün daxili dünyasını, özünün siyasətin iş dünyasını göstərə bildi. Xocalı faciəsinin qatili bugün əgər Ermənistanın prezidentidirsə, əlbəttə ki, onun apardığı siyasətdə hər hansı bir keyfiyyət dəyişikliyi ola bilməzdir. Bununla belə Ermənistan bilməlidir ki, onun nə məqsədlə bunu etməsindən asılı olmayaraq, Azərbaycan tərəfdən bunun ağır cəzasını alacaq və Azərbaycan ərazi bütövlüyünün təmin edilməsi üçün bütün variantlardan istifadə etmək əzbəndədir. Aydın müəllim, ötən ay biz Zəhranın daha ölümündən əvvəl daha bir şəhid verdik. Və ümumiyyətlə, ötən aylarda, xüsusilə Cocuq Mərcanlıya qaydandan sonra orada baş verən o infrastruktur layihələrinin genişlənməsi, yaşayış tərzinin təzədən bərpa olunması və azərbaycanlıların həmin kəndə böyük axını sanki ermənilərdə bir, necə deyim, nifrət hissi yaradır və onları daha böyük əks istiqamətdə geri çağırır. Deyə bilərikmi ki, Cocuq Mərcanlıya qayıdış bundan sonra da Azərbaycanın başına belə deyə baha başa gəlməkdə davam eləyəcək? Biz Cocuq Mərcanlıya və digər işğaldan azad olmuş torpaqlarımıza mütləq qayıdacaq. Və həmin kətdə cəmsi 50 evin tikintisinin başlanmasına baxmayaraq həmin kətdən 250 ailə ərizə verdi. Vaxtı ilə həmin kətdə 200 ailə yaşayıb. Hal-hazırda isə təsarifat hesabı ilə indi 400-dən çoxdur. Və o ailələrin hər biri geri qayıtmaq istəyir. Və dövlət başçısının növbəti sərəncamı ilə 100 evin tikintisi ilə bağlı artıq vəsait ayrılıb. Əlbəttə, Cocuq Mərcanlı Dağlıq Qarabağ probleminin prosesində keyfiyyətcə yeni bir mərhələdir. Artıq qayıdış, böyük qayıdış başlayır. Ermənistan bundan çox narahatdır.
Cocuq Mərcanlı da, Füzuli rayonunun Alxanlı kəndi də cəbhə xəttinə çox yaxın yaşayır. Və Ermənistan görür ki, Azərbaycanın məcburi köçkünləri təhlükəyə, qorxuya və s. baxmayaraq öz torpaqlarına qayıtmaq əzmindədirlər. Və Alxanlı kəndində baş verən faciə eyni zamanda qayıdışın qarşısını almaqdan ibarətdir. İnsanlarda bir qorxu yaratmaqdan ibarətdir. Mən məlumat üçün bildirim ki, erməni kütləvi informasiya vasitələrində belə bir xəbər yayıldı ki, işğal edilmiş torpaqların Ermənistan tərəfindən nəzarət olan hissəsində ötən ilin aprel hadisələrindən sonra qaçan erməni ailələrindən 570 ailə həmin o kəndlərə qayıtmaq istəmir. Azərbaycanda isə əksinə, Tərtərdə, Göranboyda, Ağdamın işğal olunmayan hissəsində Ermənistan silahlı qüvvələri vaxtaşırı dinç yaşayış məntəqələrimizi ateşə tuturlar, evləri dağıdırlar, amma heç kəs öz dədə-baba torpağını qoyub getmək istəmir. Bunun bir səbəbi var. Bu, doğma torpaqdır. Bizim ulu babalarımız bu torpaqda yaşayır. İndi işğal altında olan torpaqlar, Ermənistanın özündə isə ermənilərin ulu babası yaşamır. Genetik olaraq onları o torpağa heç nə bağlamır. Ona görə də onlar provokasiya atmağa, qorxuya etməyə və eyni zamanda özləri də qorxmağa başlayırlar. Yenə də Ermənistan kütləvi informasiya vasitələrində verilən rəsmi bir rəqəmi səsləndirmək istəyirəm. Ermənistanda bugün 12 min gənc hərbi xidmətdən yayındığına görə axtarışdadır. Ermənistan ordusunun isə təqribən 45-48 min şəxsi heyəti var. Yəni, bunun özü göstərir ki, Ermənistan əhalisi bugün qulluq etmək istəmir. Bugün o özünün həyatını Sarkisyanın avantürü siyasətinə qurban vermək istəmir. Bütün bunlar hamısı göstərir ki, Ermənistanın vaxtı ilə Azərbaycan torpaqlarını işğal etməsi bu, əslində, özünün cəmiyyətinə, özünün inkişafına çox ciddi zərbə vurmaqdadır. Aydındır. Təşəkkür edirəm ətraflı cavabınız üçün. Və maraqlıdır, siz qeyd elədiniz ki, Ermənistan törətdiyi bu faciələrə görə Azərbaycan tərəfindən mütləq layiqli cəzasını alacaq. Bəs dünya miqyasında Ermənistanı nələr gözləyir? Uşaqlar ölməsin, sülh şəraitində yaşasın, çünki onlar bizimdir, gələcəyimizdir deyən, dünyanın inkişaf etmiş, hansı ki biz hegemon dövlətləri deyirik, daima dünyaya bərabərlik, sülh aşılamağa çalışırlar. Həmin dövlətlər beynəlxalq miqyas Ermənistana hansı cəzanı verəcək, gözləndirmir? Təəssüf edirəm ki, beynəlxalq ictimaiyyət Xocalı faciəsində lal və kar olduğu kimi, eyni zamanda Zəhra balamızın da ölməsinə elə bir reaksiya vermir. Çox təəssüf edirəm. Dünya sustu. Dünya bugün Dağlıq Qarabağ problemini görmək istəmir. 1 milyon 200 min məcburi köçkünü görmək istəmir. Və Ermənistanı bugün o beynəlxalq hüquq normalarına riayət etməyə çəkindirmək istəmir. Və Ermənistanın havadarları da var. Bu məsələdə Azərbaycan və Ermənistanı tərəzinin bir gözünə qoymaq istəyi də var. Dünən bu hadisədən sonra ATƏT Minsk qrup həmsədirləri tərəflərə müraciət edərək onları təmkinliyə çağırdı. Biz nədə təmkinlik göstərməkdir? Bizim körpəmizi öldürürlər, bizim torpağımızı işğal edirlər, kəndlərimizi dağıdırlar və biz təmkinli olmalıyıq mı? Və bu baxımdan, əlbəttə ki, beynəlxalq ictimaiyyətin bu məsələdə qınanılası cəhətləri çoxdur. Amma bir məsələni unudurlar ki, bütün bu proseslər vəziyyət ilk növbədə Ermənistanın özünə böyük zərbə vurur. Ermənistan əhalisi durmadan köçüb gedir. Ermənistanda kasıbçılıq həddi 40%-ə yaxındır. Ermənistana investisiya qoyulmur. Ermənistan bugün Azərbaycanın təşəbbüskarı olduğu bir çox regional layihələrdən kənarda qalır. Məsələn, Bakı-Ceyhan neft kəməri Ermənistandan keçə bilərdi və sadəcə olaraq həmin ərazidən keçdiyinə görə hər il Ermənistan yarım milyard dollar büdcəsinə təmiz gəlir gələ bilərdi. Hələ mən digər layihələri demirəm. Göründüyü kimi Ermənistan işğalçıl siyasəti ilk növbədə onun dövlətinə, onun əhalisinə vurur. Və Azərbaycan da əlbəttə ki, Ermənistanın provokasiyalarını heç birinə cavabsız qoymayacaq və hesab edirəm ki, həm dövlətçilik baxımızdan, həm də ki, silahlı qüvvələrimiz
Zəhra balamızın bu faciəli ölümünün qisasını Ermənistandan və konkret olaraq Seyid Sarkisyandan çox ağır şəkildə alacaqlar. Aydın müəllim, daha bir məqama toxunmaq istəyirəm. Qeyd edirsiniz ki, dünya birliyi və kar və lal da həqiqətən də bir tərəf mövqe göstərir. Bəzən heç də dünyaca qlobal problem olmayan adi mövzulara bu problemdən daha ciddi reaksiya verilir. Düşünürsünüzmü ki, bunda bəlkə azərbaycanlılar olaraq bizim də rolumuz var? Nəyə görə? Biz bugün sizi dəvət etmişdik ki, siz həqiqətən də Azərbaycan cəmiyyətində, siyasi həyatında da sözünün çəkisi olan bir insansınız. Ona görə də biz sizə güvənib dəvət etmişik. Və siz necə fikirləşirsiniz? Bugün həqiqətən də Azərbaycanda o sözünün çəkisi ola biləcək insanlar bəlkə bunu yerli vətəndaşlarımıza deyil də dünya mediasına çıxıb orada hayqırmalıdırlar. Bəlkə biz özümüzü daha yaxşı çatdıra bilmirik. Təşəkkür edirəm. Hesab edirəm ki, hər istiqamətdə iş gedir. Yəni, bugün Azərbaycan ictimaiyyəti Zəhra Quliyeva məsələsində çox həssaslıqla yanaşdı və hesab edirəm ki, biz bunu gələcək nəsillərə də bu faktı və bunu ağrını ötürə biləcək. Eyni zamanda beynəlxalq istiqamətdə elə bir gün ərzində görülən işlər öz nəticəsini verdi. Azərbaycanın təkidi nəticəsində ATƏT-in sədrinin fəaliyyətdə olan nümayəndəsi Andrey Kaspişik dünən Füzuli rayonunun Alxanlı kəndinə getdi və situasiyanı yerindən öyrəndi. Bundan başqa, bugün artıq məlumat çıxdı ki, deməli, Amerika Birləşmiş Ştatlarının ştatlarının birinin senatının üzvü Serj Sarkisyana məktub ünvanlayaraq körpəni öldürməkdən məqsədi nədir? Sualını verdi. İtaliya parlamenti bununla bağlı bir neçə deputatı Ermənistanın fəaliyyətini pislədi. Yəni, proses gedir. Xarici kütlə informasiya vasitələrində bununla bağlı məlumatlar yayılmaqdadır. Xaricdəki Azərbaycan diaspor nümayəndələr fəallıq göstərirlər, xaricdəki Ermənistan səfirliyi qarşısında mitinqlər, piketlər keçirdirlər. Bir sözlə, beynəlxalq ictimaiyyətin bir hissəsi Azərbaycanı eşitmək və görmək istəməsə də, Azərbaycan təkidlə özünün ağırlı problemini dünya ictimaiyyətinə hayqıraraq deyir və deyəcəkdir. Bizim fəaliyyətimiz iki istiqamətdədir. Bir tərəfdən biz beynəlxalq ictimaiyyəti haqqa, ədalətə çağırırıq, Ermənistanın apardığı siyasətin faciələrini göstəririk, digər tərəfdən isə dövlət kimi qüdrətlənərək, iqtisadiyyatımızı gücləndirərək, bugün müasir tərəflərə cavab verən silahlı qüvvələr yaradaraq bütün istiqamətlərdə Ermənistana təzyiq göstərir və Ermənistanın layiq olduğu qiyməti verməyə çalışırıq. Bəs bu mənada cəmiyyətin, xüsusilə gənclərin üzərinə düşən vəzifələr nədən ibarətdir sizcə? Mən hesab edirəm ki, bu iki gündə Azərbaycan gəncləri özlərini ən yüksək səviyyədə müsbət cəhətlərini göstərə bildilər. Sosial şəbəkələrdəki müzakirələr, onların öz xaricdəki həmkarlarına müraciətləri, bununla bağlı təbliğat və təşviq işində çox fəal iştirak, bütün bunlar Azərbaycan gəncliyinin vətənpərvər və Azərbaycan yükünü daim öz çiynində hazır olduğunu göstərir. Gənclərimizin yüksək siyasi yetkinliyi bizim cəmiyyətimizin, deyərdim ki, ən böyük qazancı hesab edilə bilər. Aydın müəllim, təşəkkür edirik. Çox sağ olun, vaxt ayırıb gəldiyiniz üçün. Sağ olun. Belə, hörmətli tamaşaçılar, siz İki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Sonda bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, verilişimizin bugünkü qonağı Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü, Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri müavini Aydın müəllim Birzəzadə oldu. Bir daha təşəkkür edirik. Hörmətli tamaşaçılar, növbəti buraxılışımızda yenidən görüşmək ümidi ilə. Salamat qalın.